Xankəndində dəhşətli hadisə baş verib. Bir polis, digər iki polisi gülləliyərək öldürübdür. Gəlin ilk öncə Daxili İşlər Nazirliyinin verdiyi rəsmi məlumatı oxuyum, ondan sonra təfərruatdan və gerçəkdən sizi xəbərdar edəcəm. Daxili İşlər Nazirliyi məlumat verir ki, işğaldan azad olunmuş ərazilərdə polisin silahdan ehtiyatsız davranması nəticəsində atəş açılmış və 2 polis həyatını itiribdir. Bir atəş də 2 polis həyatını itirib və silahdan ehtiyatsız davranmaqla. Dəyərlilər həvətlərl, xahiş edirəm bu videonu bəyənin, paylaşın ki, daha çox insan izləsin. Azad səs kanalına abunə değilsə, abunə olun ki, sizdən gizlədilən həqiqətlərdən vaxtında xəbərdar olasınız. Daxili İşlər Nazirliyi məsələni gizlədir və güllələnmə faktını kənara çəkibdi. Guya silahdan ehtiyatsız davranma nəticəsində 2 polis həyatını itiribdi. Və baxıram ki, sosial şəbəkələrdə ümumiyyətlə meydə bununla bağlı xəbər yayılmır. Bilmirəm polisin ümumiyyətlə canı it canlıdır deyirlər, vəjlərinə də deyirlər. Amma ki, polis orqanlarında ciddi özbaşınalıqlar baş verir və indi görün ki, bu hadisə güllələmə faktı necə baş veribdi? Ötən gecə, yəni 12 martdan 13 marta keçən gecə, bu günə keçən gecə saat 3 radələrində Yardımlıdan Xankəndinə ezam olunmuş polislər arasında mübahisə düşübdü. Daha doğrusu, biri digərinə söyüş söyübdür. Polis mayoru Ramiz İsmailov Yardımlı rayon polis şöbəsinin rəisi Rauf Babaşovun müavinidir və bütün qara və çirkin işlərini görən adamdır. Xankəndinə onlar ezam olunublar. Ayda bir dəfə hər rayondan bir neçə günlük xankəndinə fərqli rayonlardan ezamiyat olur. Təxminən 5 nəfər, 10 nəfər belə yığılır, gedirlər və orada keşi çəkirlər, ezamiyata göndərilirlər. Və bu dəfə yardımlıdan olan bu polislər orada olub Ramiz İsmayilov, polis mayoru, Yardımlı Rayon Polis Şöbəsinin rəisinin müavini Anar adlı bir polisa ağır sözlərlə təhqir edibdir. Yardımlı polisində hər kəs bilir ki, Ramiz İsmayilov, yəni kobud, ağzından söyüş çıxan, hər kəlməsi söyüş olan şərəfsizin biri olubdu. Baqmayaq ölübdü. Mən ümumiyyətlə ölənlər barəsində belə demirəm. Əminliklə bu şəxs barəsində biligliyəm və bilirəm ki, Ramiz İsmayilov şərəfsiz polis rəisinin müavini olub və öz də şərəfsiz olubdu. Anarı ağır söyüşlərə təqrir edib, ana, var yox və sairləri də o da dözməyərək özünün xidməti silahı ilə atəş açıbdı Ramiz İsmailova. Atəş zamanı başqa bir polis nəfəri Abid Mustafazadə özünü qabağa verib və məğlön olmağa çalışıbdı. Birinci güllə ona dəyibdı və o orada həyatını itiribdı. Hansı ki, 6 ay idi ki, bu vəzifəyə, yəni polisə işə gətirilmişdi 20 min manat rüşvət müqabilində. 6 ay bundan əvvəl polisə yardımlıdı, işə düzəlmişdi. Daha sonra Anar bir daha güllə atıbdı və bu dəfə Ramiz İsmailova dəyibdi, tam ağzının içindən dəyibdi və orada da həyatını itiribdir. Yardımlı polisində Rauf Babaşov narkotik satdırır. Rauf Babaşov qadın alveriyinindən məşğuldur. Bundan bir neçə ay öncə Yardımlıda onların idarəsində olan bir polis bir gənc qızı zorlamışdı, üstünü örtmüşdülər. Bu iş Daxili İşlər Nazirliyinin Vilayət Eyvazov kimi getmişdi, amma şərəfsiz Vilayət Eyvazov gözüylə görən, gözüylə görməkliyi, oğraşdıığı da İlham Əliyevdən öyrənən Vilayət Eyvazov göz yumuşdu, bağlatdırmışdı və örtbasdır edilmişdi, çünki polisin adına ləkə gələ bilməz. Bütün Azərbaycan bilir ki, polis çirkabın içərisindədir. Bu yardımlı polisinlər bir 3 ay öncə yenə Xankəndində oğurluq olmuşdu. Onlar orada ezam olunarkən İki nəfər polis əməkdaşı oğurluq eləmişdi. Orada başqa bir hərbiçi, hərbiçilər bunu görmüşdü, örtbas etmək mümkün olmamışdı. Həmen iki polisi işindən azad etmişdilər. Mən videoların birini də 3 ay əvvəl demişdim, adlarını da çəkmişdim. Amma şərəfsiz Vilayət Əvəzov və Daxili İşlər Nazirinin mətbuat xidməti heç bir məlumat vermədilər bununla bağlı və indi də bu hadisə baş verir. İlham Əliyev, sən görmür müsən? Ay oğraş, ay şərəfsiz. Polisin içərisində nələr baş verir, xəbərsizsənmi? Bax bu faktları göstərirəm, bildirirəm. Bax, xəbərin yoxdur bunların. Sənə kiçik köməkçi, Fuad Ələskərov hüquq məğdiz orqanlarına nəzarət edən köməkçinin xəbəri yoxdur. Bu video vasitəsilə əlbəttə xəbər olur, çünki Azad Söz kanalında ilk olaraq bu xəbər yayılır. Başqa medialarda heç kəs bu barədə məlumat yaymayıbdı. Azərbaycandakı mediaların hamısında susdurublar. Niyə? Bir cavab vermirsiniz. Niyə tədbir görmürsünüz? Rauf Babaşov indi oturacaq yerində. Çünki Vilayət Əvəzovu yaxşı yedizdirir. Çünki Vilayət də İlhamı yaxşı yedizdirir. Çünki Vilayət də İlham Əliyevdə gözüylə görən oğraşdılar. Mənim videolarımı bu faqları görürlər, heç bir tədbir görmürlər. İnsanların qanlarını batırırlar. İndi bu videonda görün, mənim sözlərimi yeyin, atın peysanızə. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.